Biz heç kimdən qorxmuruq, heç kimdən çəkinmirik. Əgər kimdənsə biz qorxsaydıq, biz heç vaxt ikinci Qarabağ müharibəsinə start verməzdik. Biz ölümə gedirdik, hər birimiz. Öldü var, döndü yoxdur. Ya azadlıq, ya ölüm. İndi də ölümə getməyə hazırıq, öz haqlarımızı tələb edərək. Çünki müharibə 2 il bundan əvvəl başa çatsa da, hələ də narahat edici məqamlar var. Və erməni xalqına müraciət edib sözümü demək istəyirəm. Onlar bu 30 ilin işğalının acılarını indi görürlər. İşğal nədir? İtki nədir? İndi görürlər. Biz sadəcə olaraq onlara cavab vermişik. Biz öz torpağımızda vuruşmuşuq. İşğalçını torpaqlarımızdan qovmuşuq. Və onlar bunu anlamalıdırlar. Və xaricdə oturan və bu bölgəyə bir oyun meydançası kimi baxmaq istəyən dairələrin qurbanına ikinci dəfə çevrilməsinlər. Biz əsas söz sahibiyik burada. Biz əsas güc sahibiyik burada. Bizim ordumuz qəhrəmanlıq, peşəkarlıq, fədakarlıq göstərib. Lazım olarsa bir də göstərər. İstədiyimizə nail olarıq. Bunu hər kəs bilir. Və bizim sərhədimizdə Ermənistana dəstək olaraq hərbi təlim keçirənlər də bilsinlər. Bizi heç kim qorxuda bilməz. Və Ermənistan yaxşı qonşuluq siyasəti aparmaq istəyirsə, bir, 10 noyabr 20-ci ilin bəyanatının bütün müddəalarını yerinə yetirməlidir. Azərbaycanla sülh danışıqları üzərində aparılan danışıqlarda səmimi olmalıdır. Süni şəkildə vaxt uzatmamalıdır. Hansısa möcüzəni gözləməməlidir ki, kimsə gələcək bunları yerinə vuruşacaq. Heç kim gəlib onları yerinə vuruşmayacaq. Gəlib vurursa da yenə də Azərbaycan ordusunu görəcək. Və biz sülh istəyirik. Biz müharibə istəmirik. Sülh, amma ədalətli sülh. Və irəli sürdüyümüz şərtlər ədalətlidir. Beynəlxalq hüquqa əsaslanır. Və bu şərtlər əsasında sülh müqaviləsi imzalanmalıdır. Əgər Ermənistan xoş niyyət göstərsə, bu imzalanacaq. Göstərməsə, imzalanmayacaq. Ondan sonra nə olacaq? Onu həyat göstərir. Bütün bu dediyim sözlərin bir mənbəyi var. Həm bizim güclü iradəmiz, həm də vətən müharibəsindəki qələbəmiz. Bu qələbə bizə imkan verir ki, bu sözləri biz deyək. Hamının üzünə, bizə xor baxanların gözünə. Bu qələbə, bu zəfər bizə bu imkanı verdi. Bütün xalqımıza inan verdi, ruh verdi. Biz təkcə ərazi bütövlüyümüzü yox, biz milli qürurumuzu bərpa etdik. Buna görə, əziz hərbiçilər, sizə borcluyuq. Sizin kimi 10 minlərlə əskər zabitə borcluyuq. Və Azərbaycan xalqı bunu yaxşı bilir. Mən də Ali Baş Komandan kimi sizinlə fəxr edirəm. Yaşasın Ali Baş Komandan!